Astara rayonu ölkənin cənub-şərqində yerləşir. Ərazisinin bir hissəsini talış dağları tutur, bir hissəsi isə ovalıqdır. Cənub regionu subtropik iqlimə malik olduğundan il boyu rütubətli havası ilə seçilir. Burada meydana gələn həsirçilik sənəti də məhz bununla bağlıdır. Evlərdə torpağın nəmliyini götürmək üçün digər yerlərdə saman və küləş üzərinə xalça palaz döşənirsə, cənub bölgəsində həsirdən istifadə olunur. Bir sıra məişət əşyalarının hazırlanması masında da həsirçilik sənəti köməyə gəlir. Məsələn, həsir zənbillər, şlyapalar, çantalar, saxsı qablar üçün tutacaqlar, asılqanlar. Astara rayonunun Kakaloz kəndində həsir toxuyan ustalar daha çoxdur. Yaz fəslində həsir toxuyanlar gedib kənd kənarından yaşıl qamışları oraqla biçərək həyətlərinə gətirirlər. Bir neçə gündən sonra qamışlar quruyur və artıq həsir toxumaq üçün hazır olur. Kakaloz kəndinin ən yaşlı həsir toxuyanı Rüfət Rızayevdir. O, 1952-ci ildə Astara rayonunda dünyaya göz açıb. Anası Balabacı xanım da elə məşhur həsir toxuyan olub. Rüfət usta orta məktəbdə oxuyandan anasına həsir toxumaqda kömək edir. Qəhrəmanımız deyir ki, mən elə həsir üzərində böyümüşəm. Evimizdə nə palaz olub, nə də xalça. Uşaq vaxtında 6-cı sinifdə oxuyurdum mən. 6-cı sinifdən ağlım yaxşı başa düşürdüm ki, bu ata-babalarımızın əl işləri, bunlar keçmişdə, qədim zamanlarda bizim adamlar həsir ilə yaşayardılar, həsir tikərdilər, bunu satardılar, öz balalarını saxlayardılar. Və özü də bu çöllükdə olur, bataqlıqda olur bu. Bunu yığıb gətirərdilər, istifadə eləyərdilər evində. Bizim evlərinin İçərisi palçıqdan olardı. Həmin evlər bizdə, yaşayış evləri burada var. O evin içində qravat da olmazdı. O qravatın, deməli, torpağın üstünü suvarırdılar əlinə. Sonra isə həsiri sarırdılar. Həsirin üstünə isə xalça sarırdılar. Xalça da o vaxtı olub, cəcim də olub. Sarırdılar, üstünə döşək qoyub, yorğanla örtüb yatırdılar. Həmin dövrdə isə yaş çox eləyirdilər, 100-dən çox yaş eləyirdilər. Ona görə ki, bunun nəmişliyi yoxdur. Bax, içərisində nəmişliyi götürən filtr kimi bir, bax, içərisində var. Həbba bu qoymur, rütubəti keçsin. Amma bu su gərək dəyməsin buna. Rüfət bəy və Kakaloz kəndində yaşayan digər həsir ustaları yay fəslində həyətlərində, bağlarında ağac kölgəsində, payız və qışda isə Kakaloz kəndindəki muzeydə yığışaraq müxtəlif həsir palazlar, zənbillər, süfrələr hazırlayır. Hazır olan zənbillərə isə ölçüsünə uyğun olaraq hər şey qoymaq olar. Qəhrəmanımız deyir ki, kəsilən qamış püzə adlanır. Püzələr bir neçə gün qurudulduqdan sonra onlardan müxtəlif məişət əşyaları toxumaq olur. Qurudulan püzələri dərs şəklində yığdıqda onları hətta bir neçə əsr saxlamaq mümkündür. Bunun adı püzədir. Aprel ayında bunu biçirlər. Günəşdən istifadə edib, bunu günə verirlər. Bir həftə, iki həftə gün bunu, rəngini bax, beləncinə, bax, bu formaya gətirir, ağ eləyir. Bu olur yaşıl, tam yaşıl. Özü də bərk olur. Necə gün buna dəydi, günəş buna dəyən ki, bu qəşən gəlir, öz qaydasını alır. Amma bu püzəni evdə saxlamaq, əgər həsir eləmirsənsə, bunu 2 il, 3 ildə saxlaya bilərsən, belə 1 ildə saxlaya bilərsən, yenə bu həsirdən çıxa bilərsən, xarab olmur, amma yağış dəyməsin buna. Bunu quru yerdə gərək saxlayasın. Rüfət bəyin sözlərinə görə, cənub bölgəsində əvvəllər bu sənəti öyrədənlər də çox idi, öyrənənlər də.
İndi isə belələrini ancaq barmaqla saymaq olar. Halbuki bataqlıqda bitən qamışdan müxtəlif məişət əşyaları, eləcə də yerə döşənən həsiri ərsiyə gətirmək olur. Hazırda yerə döşənən həsirdən ancaq cənub bölgəsində istifadə olunur. Bu da qeyd etdiyimiz kimi, həmin ərazilərdə nəmişliyin çoxluğu ilə əlaqədardır. Bu püzə bataqlıqda bitir. Məsəl üçün, həmin ki o dövrü dedim, gəlir mart-aprel ayında gedirsən yığmağa, kollektivi götürürük, gedirik, yığırıq, gətiririk. Gətiririk, bax belə həsir, belə düzəldirik. Və onu da deyim ki, məsəl üçün, Sovet hökumətinin vaxtında o qədər buna cəhd eləmirdilər. O vaxtı eləmirdilər bunu. Heç kəs bunu getmirdi başına. Necə biz müstəqil dövləti qazandıq? Məsəl üçün, bizim ziyalı adamlar çoxdur. Ziyalı adamlar deməkdə, yəni ki, yaşlı adamlar. Biz yaşlı adamlardan çox istifadə edirik. Məsəl üçün, onlardan biri Fərbiyə Şabanova. Mən məsəl üçün, biraz bacarığım var idi bunda. Amma o gördü, mənim belə bacarığım var. O mənə təklif elədi. Dedi ki, sən gəl bu sənəti davam elə, bax belə gələcək nəsillərə ötür. Həsir toxumaq çox çətin prosesdir. Qarxını oraqla biçən zaman diqqətsizlik etsən, qamış əlinə xəsarət yetirə bilər. Bataqlıqdan yığılan xam mal müəyyən proseslərdən sonra yararlı hesab edilir. Həsir toxunan püzə içərisi boş olan qamışlardır. Onlar nəmişliyi özündə saxlayır. Cənub bölgəsində uzun ömürlüyün sirlərini öyrənən mütəxəssislər bu qənaətə gəliblər ki, evlərində həsirdən istifadə edən insanlarda yer xəstəliyinə rast gəlinmir. Bu asan deyil bunu yığmaq, çox çətindir, çətinlik ilə yığırıq. Məsəl üçün, elə olur ki, çinlə biçəndə əlin də kəsir adamı. Yərə ehtiyac ilə bunu kəsəsən. Gətirirsən evə, əziyyətdir də, məsəl üçün, vaxtından istifadə edirsən, oturursan, zəmbil tikirsən, papaq tikirsən, qovaq zəmbil qardin kazanbil deyərdilər bizdə. Həsir toxumaq üçün istifadə olunan xananı hazırlayan ustalar ayrıdır. Xana müxtəlif növ ağaclardan hazırlanır. Bu dəşgahı özümüz hazırlayıq. Ağacdan olur bunun materialı. Cəmat elə bilir ki, hər şeydən bu həsiri tikmək olar. Amma yox, elə adamlar var, elə sənətkarlar var ki, bunu ağacını hazır edirlər. Onu bizə verirlər, biz gedir, alırıq. Bunun da sənətkarı ayrıdır, bu dazgah. Bu ağacdan olur bunun materialı. Bunu gözəl düzəldirlər, biz də gedirik, alırıq, gətirik, belə istifadə edirik özümüz üçün. Bunun da sənətkarı ayrı adamdır. Həsir səbətlər soyuducu rolunu da oynayır. Bu səbətlərdə meyvə uzun müddət xarab olmur. Soyuducu həddən artıq soyuq olduqda meyvəni don vurur. Lakin həsir toxunan qamış çubuqların içərisi boş olduğundan orada havanın temperaturu sabit qalır. Buna görə də ərsaq və meyvə təravətini uzun müddət saxlaya bilir. Qəhrəmanımız deyir ki, həsirdən tərəzi və gündən qorumaq üçün şləpalar hazırlananda bir qədər ustaya çətin olur. Çünki sadalanan əl işləri toxunmur. Onlar nazik qurudulan qamış iynəyə keçirilərək tikilir. Afroza, iynəni ver mənə. Bax, bu tərəzidir. Bu tərəzi bu iynə ilə tikilir. Bax, bunun üçün belə sap düzəldilər. Bunun xırda olur da, bunun ipi. Bu isə böyük olur. Bu isə lap xırda olur. Bu iynə ilə tikilir, bax belə. Sonra isə bunu bu formada, həmin bu formada, bax belə. Bunu bir-birinə yapışdırırsan belə, bax belə yapışdırırsan. Bir-birinə yapışdırırsan, gedirik, belə uzunlamasın. O qədər oldu, öz qaydasını bu aldı. Həsirlər də iki növə bölünür, sadə və naxışlı. Sadə həsirlərdən fərqli olaraq naxışlarla toxuma bir qədər mürəkkəbdir. Şona, əymə, ləmləki, güllülər naxışlı hissələrə aiddir. Xatırladaq ki, cecim, fərməş, xurcun, həybə və s. kimi digər məişət əşyaları xanada toxunur. Əziyyətlə başa gələn həsirlərin satış qiymətləri baha deyil. Məsələn, kiçik səbətlər 2 manata satılır, böyük səbətləri isə 5 manata almaq mümkündür. Bu, şona deyirlər bununla. Burada şona görsən, bunun naxışları şonadır həsirdə. Bu isə ləmləkidir bu naxışı. Bunu ip ilə, bunların ipi gərək elə olsun ki, bir yerə düşsün. Əgər bir dənə ipi bunun
düz gəlməsə, bu heç vaxtı alınmayacaq. Bu hamısı ölçü ilədir. Hesab elə xalça kimidir. Xalça necə tikirlər xalçanı, əgər bir dənə sapı düz olmasa, onun da gülləri düz getmir, onun naxışları belə. Həsirdə də bax belədir. Rüfət bəyin sözlərinə görə əvvəllər süfrə də toxuyardılar. Həmin süfrə vasitəsilə tarlada işləyənlərə yemək aparılırdı. İndi isə elə həsir süfrələr az toxunur. Əvvəllər süfrə olmayıbdı. Bax, bu süfrədən istifadə eləyərdilər xalq. Bunu xörək qoyardılar bax belə içinə, bunun suyunu da qoyardılar, çörəyini də qoyardılar burada. Sonra isə bunu büküb, belə içinə bükərdilər, bax bu formada. Ha, belə. Bunu bükərdilər, bir dənə də ağac buna belə keçirdərdilər belə, bax belə. Qoyardılar belinə, aparardılar sahaya, xörək aparardılar sahaya, bax bu formada. Bax bu formada qoyardılar belə belinə, aparardılar. Bu, həm sürfəni əvəz eləyir, həm də zəmbili əvəz eləyir. Özünü təbrincə desək, ağlı kəsəndən bəri həsir toxuyan Xannənə Əsədova söylüyür ki, bu işi hər insan öyrənə bilmir. Çünki həsir də eyni ilə xalça kimi toxunur və naxışlar salınır. Həm söhbətimiz Xannənə xanımın sözlərinə görə, anası sifariş əsasında həsirlər toxuyarkən öz məktəbli qızlarına da bu sənəti öyrətməyə başlayıb. Beləcə, Xannənə də naxışlı həsirlər toxumağa başlayıb. Mən gözümü açandan evimizdə anam həsir toxuyan olub. Qonşu qızları da gələrdi, yığışardı onun başına, onlara da öyrədərdi. İndi düzdür, anam gedib rəhmətə. Amma mənim yadımda qalıb. İndi özüm öyrənirəm ki, bu sənədi qoyub itməsin. Anam, bizim ailəmiz çox böyük ailə olub. Evimiz, ümumiyyətlə, evimizin içərisi bütövlüklə həsir, örtülmüş həsirdən ibarət olub. Kim deyir ki, bu pis sənətdir, bu lap əla sənətdir. Ümumiyyətlə, bunu nəsillərə çatdırmaq lazımdır ki, qoy nəsillərimiz də, uşaqlarımız da bununla məşğul olsunlar. Anama sifariş edirdilər, anam həsiri toxuyanda metrə ilə toxuyardı. Yəni ki, 5 metrə, 20 metrə də toxuyardı. Gedərdi Lənkəranda, bazarda satardı. Yaxşı pula da gedərdi. Həsirlə toxuyardı, cebit toxuyardı, sərinkeş deyirlər, indiki sərinkeşlər. Yəni ki, soyuducu, qabaq soyuducu yox idi evimizdə. Anam cebit toxuyardı. Biz özümüz bəzi-bəzi qalan xörəkləri həmin cebində saxlayardık ki, səhərə qədər sərin qalsın. Həsir toxuma kollektiv bir sənətdir. Çünki elə həsirlər var ki, onları hazırlayanda xana ətrafında iki nəfər əyləşməli olur. Kollektivdə səliqəli toxuması ilə fərqlənən Kəbirə Əliyeva deyir ki, bu sənəti nənəmdən öyrənmişəm. Mən uşaq vaxtlarında öz ata-babamdan, öz nənələrimdən görmüşəm. Öz evimizdə də həsir olub. Biz vəbşim dağ zonada yaşamışıq. Dağ zonada belə bir evlər belə olub ki, deməli, parçıqla olub. Bu parçıq üstə sarardılar onları, o həsiri sarardılar parçıq üstə. Onun üstündə də cədrimizi sarardılar, orada oturardılar. İndi bura gələndən bəri, hesab elə gəldim burada, sonralar o üçə gəldim bura, burada da gördüm ki, öz iş yoldaşlarından gördüm. Gördüm ki, məsəl üçün, bununla məşğul olurlar. Mən də həvəsə gəlib, bu işlə məşğul oldum. Və indi öyrənirəm. Heç deməsinlər ki, məsəl üçün, bu çətin işdir. Xeyr, bu çətin deyil. Cavanlar deməsinlər ki, məsəl üçün, çətindir, bunu eləmək olmaz. Amma yox, asandır. Bir dəfə baxırsan, öyrənirsən. Dünyanın bir çox yerlərində həsir əşyalara rast gəlinir. Lakin Respublikamızın cənub bölgəsində hazırlanan həsir məmulatlar diqqəti daha çox cəlb edir. Bakıda Eurovision 2012 beynəlxalq mahnı müsabiqəsinin keçirildiyi müddətdə paytaxt sakinləri ilə yanaşı, turistlərin daha çox həsirdən düzəldilən məişət əşyalarına maraq göstərmələri buna ən yaxşı sübutdur.